İstanbul Jandarma Komutanlığı grupları saхта 1 milyar dollar çap edərək Afrika ölkələrinə göndərməyə hazırlaşan şəxsləri saxlayıb. Apanın İstanbul müxbirinin verdiyi xəbərə görə əməliyyat zamanı 1 Türkiyə, 3 İsveç, 1 Böyük Britaniya və 1 Qana vətəndaşı saxlanılıb. Hüquq mühafizə orqanlarına əməkdaşlarının müəyyən edilmiş unvanlarda apardıqları axtarış zamanı seyflərdə 100 əskinaş şəklində 1 milyard dollarlıq saxta pul ələ keçirilib. Müsadirə edilən saxta pulun cümhuriyyət tarixində bir anda ələ keçirilən ən yüksək məbləğ olduğu da bildirilib.